Ha, bu qəşəngdir. Bax. Hamısına 100 manat pul vermişəm. Bir gözəl güllərdir. Allah heç birimizə qismət eləməsin. Siz cındır yazırsınız burada. Allah heç birimizə qismət eləməsin. Hər şeysiz olsa çox. Bu da gözəl güldir, bax. Görsən. Bunun yanına məsələn əlavə eləyə bilərəm. Bu çox gözəl qalacaq burada. Bir də obursinin. Bunu da bunun yanına. Çox qəşəng qalacaq. Bu da bura. Az qaldı. Bir də bunlar qalıbdı. Bunları da yerləşdirim. Sonra qəbri silim. Güllər var. Onları təmizləməliyəm. İndi ciyərlərimə soyuqdur. Nəsə soyuq oldu mənə. O güllər qalsın. Amma qəbri indi təmizləyərəm. O biri gülləri də yuyub tezdən qaba dəyişdirəcəm. Maşında feri var. Feri ilə yuyuram mən. Nə deyir? Hardan alınmışsan gülləri? Ürəyim, gülləri mən Sədrəkdən almışam da. Çox qəşəng güllərdir həqiqətən. 100 neçə manat bunlara pul verdim. Çox almışam. Ünvan, Sədrəkdə valla bilmirəm, inanırsan. 2 dənə gül mağazini idi, üzbəüzü idi da. Nə bilim, indi düzəltərəm. O biri güllərini olsa eləyəcəm, yuyacam indi. Feri ilə yuyuram. Mən hər dəfə gələndə yuyuram güllərini. Xarab olmasın da, qırağa qoyacam. Mən buranı həyət evinə oxşadmışam. Bilsən nə qəşəngdir. Oradan telefonu qoysam görərsiniz, nə bilim. Qoy düzəldim, indi görsətərəm sizə. Çox qəşəng eləmişəm buranı. Bu güldən 2 dənə almışam uşaqlar. Bax, bu da gözəldir. Bax, bu da qəşəngdir. Güllər təbii deyil. Mən təbii güllər almıram. Amin. Allah ölənlərimizə rəhmət edir. Təbii güllər almıram uşaqlar. Təbii güllər tez xarab olur. Mən bura hər həftə gələ bilmirəm da. Qəşəng görmək istəyirəm buranı. Qorxuram deyənə canını açıram. Səy danışırsınız cındır. Prosta qorxuram deyənə. Kart qoyub dilənmirəm ki, sizin pulunuzla qəbir üstə gəlməmişəm ki. Prosta qorxuram. Qəbirsanlıqda məndən başqa heç kim yoxdur. Bir də buranı təmizləyəcəm otunu. Öləndə deyirdi ki, mənə qəbrimə gəlməyəsən. Deyirdi ki, hər şeyimi dağıdasan. Heç kim gəlmir qəbrin üstünə. Allah haqqı bir mən gəlirəm. Qırana and olsun. Bir dənə adam deyə bilməz ki, bura gəlir. Xəstə oluram ay uşaqlar. Buranı ot basıra. Biri də gəlib təmizləmirik. Qurana and olsun. Bir adam gəlmirik. 5 ildir da ölüb. 2023'dən ölüb. Daha 5-ci ildir da. 5 ildə 2-3 dəfə gəliblər. Onu da 40 dəfə WhatsApp-a statusa qoyublar. Neynirəm o 5 ildə bir dəfə gəlməyimizi? Sağ vaxtı amma bilirsən nə idi? Oy. Sağ vaxtı bundan əziz adam yox idi. Həyat var belədir. Sonra o biri telefonda yazsın qoy oxusun. Az neyinirəm yazsını. Xəstə səlsən, neyinirəm? Yazsını mən başqa adam oxuturam. Mənim başım çıxmır bunları nə oxuyur buradan. Bunları da təmizləyək, zad eləyək, sonra çıxaq gedək. Ot basıb buranı təmiz. Nə gündədir bura? Bunları da təmizləyək. Zibilləri gedək yataq. Ondan sonra çıxaq gedək. Yox, ölən uşaqları. Xalamın uşağı yoxdur. 5-10 manat aparatla təmizləmirlər. Abla, buradakılar 40 manat məndən pul istəyir buranı təmizləməyə. Mən o 40 manatı əziyyətlə işləyirəm, ürəyim. Gedirəm, qaş işləyirəm. 2 saat 20 dəqiqə o qaşa mən vaxt ayırıram. Mən 10-40 manat nətər verim. Keçən il buranı bir dənə ot bastı, gedə dedi 60 manata təmizləyərəm. Dedim, ha qardaş, lazım deyil. Özüm təmizləyərəm dedim. Sağ ol, lazım deyil.